Yok, o manada demirəm. Sadəcə deyirəm ki, bunu demək istəyirəm ki, sizin hamınız doğrudan doğrusun deyək. Belə cür deyək də, fağır bir prezident tapmışdınız. Fağır bir aparat tapmışdınız. Sağdan da döşüyürdü, soldan da döşüyürdü. Kim eləyirdi zəyə? Mən də lazım tardım ki, azad bir demokratik cəmiyyət yaranır. İnanırsın, mən buna sevinirim.